Əli təkid elədi ki, mütləq Kiyevə gəlginən ikisinə keçən gecəsini əlaqə kesildi. Deyiblər ki, güya onu yatan yerdə öldürüb. Üstünə kofe səpmək, belizinə gedib alıb ağardıcı üstünə töküb, kerosin töküb, papaqlar alıb, papaqları başından keçirdib ki, bu qan sızmasın hər yerə. Dedi ki, siz morqa gedib onu tanımalısınız ki, bu budur. Başı elə pis vəziyyətdə ki, onu tanımaq olmurdu. Mən də dedim ki, yox, bu mənim oğlum deyil, o ola bilməz. Burada ayın 22-si sentyabr, Almaniyadan gedəndən qabaq, biz danışdıq, yola saldım onu. Yola saldım, çox sevinirdi. İnanın ki, Almaniyaya gedməyi çox gözləyirdi, 3 il gözləyirdi ki, geçsin və biznes planı hazırlayırdı. Orada təqdimat da olmalı idi. Hər gün biz danışırdıq, yazışırdıq, sesli mesaj göndərirdik. Oktyabrın biri yazışırdıq, haradasa gün orta vaxtı, dedi ki, şəkilini də göndərdi, şəkilini göndərdi, dedi ki, biz kafedə oturub bir yerdə çörəyi yiyirik, hər şey yaxşıdır və nəhayət ki, dincəlməyə başlayacaq. WhatsApp-da danışdıq, axşamacan, gecəyəcən inanın ki, dostları ilə, iş yoldaşları ilə yazışırdı, danışırdı WhatsApp-da. Və sonra ayın ikisindən gecə, birini ikisinə keçən gecəsini əlaqə kesildi. Yazırdım ona, yazırdım, deyirdim ki, cavab ver, cavab ver, haradasan, necə olmuşsan, necə oldu? Cavab yox idi. Ondan qabaq mən soruşurdum, deyirdim ki, Əli ilə görüşmüsən, ayın 30-u Frankfurt Kiyevə gəlib, Əli təkid elədi ki, mütləq Kiyevə gəlginən, mütləq gəlginən. Halbuki Cavidin bileti var idi Frankfurt, Bakıda, hamı tələbələrlə bir yerdə, bir qrupu yoldaşları ilə qayıtmalı idi. Oktyabrın ikisi əlaqə kesildi. Əlaqə kesildi, yazırdım, WhatsApp-da da yazırdım, Facebook-da da yazırdım. Dedim ki, birdən telefon etdi, birdən nəsə ola bilər də, hər şey ola bilər də, birdən xəstəxanaya düşdü. İngilis dilində yazırdım, türkçə yazırdım, rusça yazırdım, cürbəcür dillərdə yazırdım. Dedim ki, özdə yazırdım ki, bu sənin anandı da, kim onu gördü, əlaqə saxlasın məni ilə, əlaqə olmadı. Oktyabrın 7-si, saat, səhər saat 7-də bizə zəng gəldi Ukraynadan və soruşdular ki, siz Əlini tanıyırsınız. Mən də dedim ki, Əlini, deyirəm, bəs Cavid hardadır? Deyir, Cavid kimdir? Deyirəm, Cavid mənim oğlumdur. Onlar bir yerdə idilər. Soruşdular boynu, buxunu, necə görsü, görkəmi. Hamısını başa saldım, dedim, şəkilləri göndərdim, məlumatları göndərdim. Və deyiblər ki, uşaqlar itkin düşüblər. Əlini, bu qatili, mənfur qatili onu imkan yaradıblar ki, Ukraynadan qaçsın. Polis sonra danışıb ki, ayın 6-sı, oktyabrın 6-sı, gecə saat ardasa, axşam saat 10-da qonşular polisə müraciət ediblər ki, hansısa bir qaz qoxusu gəlir bir mənzildən. Ora fövqəladə komandası gəlib, açıb və görəndə ki, nə baş verib orada, artıq polisə müraciət ediblər və polislər gəlib və təbii ki, öz istintaqı başlayıblar. Polislər deyiblər ki, hələ birinci hansı ki şəkili onlar mənə veriblər, aeroportdan tutmuş 28 sentyabr Əli Kiyevə gələndə o çəkilən şəkili onu mənə veriblər, göstəriblər. O biri də şəkilləri, hətta elə şəkillər var ki, Əli Cavidin kurtkasını giyib, qoftasını giyib, onun rüqzakı onun üstündə idi. Polisdən soruşdum, nəyə görə belə? Bəlkə haradasa başqa yerdə yaşayır, bəlkə haradasa onun geyimləri burada yox idi. Deyiblər ki, o qədər veşlər, o qanın içində idilər, bütün veşlər qanın içində geyimlər. Ona görə yəqin ki, hətta Cavidin də geyimlərini giyib. Deyiblər ki, güya onu yatan yerdə öldürüb. Üstünə kofe səpmək, belizinə gedib alıb ağardıcı üstünə töküb, kerosin töküb, papaqlar alıb, papaqları başından keçirdib ki, bu qan sızmasın hər yerə. Hətta əlil arabasını sifariş verib, başqa adın altında, amma həmin şəxs ki, gətirib onu, o onu tanıdı. Dedi ki, bəli, bu adam məndən həmin əlil arabasını götürüb,
Yəqin ki, onun vasitəsi ilə çıxartmaq istədi. Cəvid də boyu buxuludur, 1.85-di boyu, sportsmen insandı, hər gün velosipedlə işə gedirdi, hər yerə velosipedlə. Deyirdi, maşın elə bir şey lazım deyil, ancaq velosipedlə olmalıyıq ki, adam formada olsun. Belə bir oğlanı məhv eləyiblər. Cəvidi çıxarsın oradan, evi tərtəmiz eləsin, ayın 3-ünü Bakıya rahat uçsun, gəlsin. Əlinin anası nə danışanda, dedim ki, biz onlar səyahətə çıxmalırdılar, 2 həftə Avropanı gezməlidirlər. Anası dedi ki, elə şey yoxdur axı, onun əlinin heç Şengen vizası ola bilməzdi. Cavidə deyirdi ki, mən Şengen açıram ki, biz gezik. Mən də onun isti sportiv kostyumu götürmüşəm, krasovka, dedim ki, gedib uşaqlı necə də olsa onu gətirərəm Bakıya. Kiyeva gəlib çatandan sonra polisə zəng vurdum, polis dedi ki, gəlin bizim məntəqəyə, ora gəldim. Ora gəldim, artıq orada mənə şəkilləri göstəriblər. Və deyiblər ki, Cavidi öldürüblər. Amansızcasına öldürüblər. Polis dedi ki, siz morqa gedib onu tanımalısınız ki, bu budur. Orada hər şey çox pis vəziyyətdədir, binada pis vəziyyətdə hər şey. Orada 5 saat gözlətdiriblər məni. 5 saatdan sonra deyiblər ki, zilzəmiyə düşün. Zilzəmidə mənim yanında adamlar olmalı idi. İndi polis nümayəndələri, kimsə, heç kim olmadı. Mən ora düşəndə orada tanımaq olmayan bir şəxs idi. Artıq başı elə pis vəziyyətdə ki, onu tanımaq olmurdu. Tanımaq qətiyyən olmurdu. Mən də dedim ki, yox, bu mənim oğlum deyil, o ola bilməz. O, elə çox gözəl oğlandı, çox gözəl, elə çox işıqlı oğlandı. Bu dəhşətə mən baxa bilmirəm. Abdullayev Əli deyilən bir insan deyil bu, məhlubdur. Cəhət ondan tanış olub. Birinci kursda bakalavr pilləsinə, İqtisadiyyat Universitetinə qəbul olunanda onlar bir kursda oxuyublar. Bir qrupda oxuyublar. Amma Əli oxumadı, dərsə də gəlmədi praktiki olaraq və onu xaric eləyiblər. Hələ birinci il yox, birinci semestrdən xaric eləyiblər. Polislər deyirlər ki, biz axtarış apardıq, istintak apardıq, sübutları yığdıq və indi o tapılmalıdır. O tapılmalıdır, amma kim onu tapıcı, kim onu axtarıcı, o bəlli deyil. O qədər onu istəyən var, o qədər tələbələr var ki, onu artıq müəllim deyirdilər. İnanın ki, mən tanırdım öz oğlumu, amma o dərəcədə tanımırdım. Bu vətən üçün, Azərbaycan üçün onu böyütmüşəm. Özdə mənə deyirdi ki, ay ana, bu magistraturanı bitirəndən ikinci kursun magistraturada idi. Strateji idarə etmədə çox gözəl ixtisasdır. Amma deyir, bitirən kimi əskər gedəcəyəm. O qədər arzuları var idi, o qədər planları var idi, sevdiyi qız da var idi, sevdiyi qız var idi. Gedməkdən qabaq, ayın sentyabrın 22-si, artıq uca yola düşməkdən qabaq, biz qapının qarşısında dayanıb deyirdi ki, ay anadır, mən bir söz demək istəyirəm, mən uşaq istəyirəm, mən hiss eləyirəm ki, mən çox gözəl ata olacağım. Çox gözəl, mən hiss eləyirəm ki, ailə istəyirəm. Deyirəm, necə istəyirsən, 22 yaşı elə də tez də deyil, gec də deyil. Amma necə məsləhət, mən həmişə onu dəstəkləyirdim, həmişə. Deyirəm ki, istəyirsən, eləyərik, sağ salamat, get gəl, hansı qızını göstərərsən, hansı ürəyində varsa, onu necə deyilər ki, gedib istəyərəm sənin üçün. Mən də gözləyirdim ki, bu qaydandan sonra xeyir işə hazırlaşarıq. Mən də nənə olaram. Bu qatili hamısını məhv elədi. Onun da həyatını, bizim də həyatımızı məhv elədi.